Hər kəsə mərhaba arkadaşlar, kanalıma hoş gəldiniz. Yepyeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda Türkiyənin başarılı və karizmatik oyuncusu Gökberk Demirci'dən yepyeni görüntülər gəldi. Gökberk Demirci'nin havuzdan olan mühteşem görüntülərini sizlər üçün YouTube kanalımda video halində sunuyorum. Umarım bəyənirsiniz. Arkadaşlar, videomu bəyəndiyseniz kanalımı izləməyi və bildirim butonuna basmayı unutmayın. Hoşça kalın.